about to see is graphic, and viewer discretion is advised. Here's what we know. ...2000'lərdən sonra və təbii ki, sosial şəbəkələrin vüsət alması ilə təklik estetikləşdirildi, romantikləşdirildi, statlaşdırıldı. Tarixə boylananda görürük ki, təklik öncələri məcburiyyətdən idi. İtki, soyqırım, mühacirət, sürgün, insanlar məcburi şəkildə sevdiklərindən, vətənlərindən ayrı düşürdülər. O heyran olduğumuz tənha qəhrəmanların həyatlarına baxsaq, görəcəyik ki, heç bir ailəsindən öz xoşu ilə uzaqlaşmayıb. Onlar üçün təklik bir fetişizm yox, istirab olub. Müasir dövrdə isə qəhvə plus yağış plus pəncərə plus heç kimə ehtiyacım yoxdur fenomeni yarandı. Biznesmenlər əllərini qaşımağa başladılar. Beləliklə restoranlar da olduqca evlər daraldı. Media bunu dahilik adı ilə millətə sırmağa başladı. Müəyyən bir qism kitabxanalara, kofeşoplara daraşıb, isti qəhvəm və möhtəşəm yalnızlığım devizi ilə özünü sürüdən qovulan yalquzaq elan elədi. Amma sürüdən qovulmaq üçün də gərək insan öncə hansısa bir sürüyə aid olsun, bir kimlik daşısın. Beləliklə boşanmalar, ayrılıqlar, xəyanətlər bir faciə yox, tərzə çevrildi. Adına da müstəqillik dedilər. İndi hər kəsin qaynar kapuçino və dolu kitabxanası olsa da, söhbət edə biləcəyi heç kim yoxdur. Buna da axmaqlıq əvəzinə don geyindirib biz başa düşülmürük demək, kölə müdrikliyindən başqa bir şey deyil.